Qusarda BMW markalı avtomobil 12 yaşlı uşağı vurub. Hadisə Qusar-Xudat yolunun Qusar rayonundan keçən hissəsində baş verib. Qəza nəticəsində rayonun Gündüzqala kənd sakini olan 12 yaşlı uşaq həyatını itirib. Hadisə az yaşlı velosiped sürərkən baş verib. Uşağın meyiti müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Qusar rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.